Dövlət ipotekasına yararlı 6 mərtəbəli binanın 2-ci mərtəbəsində sahəsi 53 kvadrat olan bir mənzili göstəririk sizə. Bura mənzilimizin qonaq otağıdır. Mənzilimizin qonaq otağı olduğu qədər böyükdür. Mənzilimizin polu taxtadır, səliqəli mənzildir, mənzildə yaşayış olunubdur. Bütün əşyalar daxil mənzil satılır. Mənzilimiz Abşeron rayon Masazır qəsəbəsi Qurtuluş 90 yaşayış kompleksində yerləşir. İndi sizə mənzilin mətbəx hissəsini göstərəcəyik. Mənzilin mətbəx hissəsinə qonaq otağından keçirik. Mənzil bir otaqdan iki otağa bölünüb. İpoteka yararlıdır. Sənədlər tam qaydasındadır. Bura mətbəx hissəsidir. Mətbəxdə də soyuducu, paltar yuyan maşını mətbəxdə qalır. Dəyərli izləyicilər, mənzilimiz Abşeron rayon Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşir. Binamız kompleksin tam mərkəzində, parkın kənarındadır. Gördüyünüz yataq otağıdır. Yataq otağında bütün əşyalar qalacaqdır. Kompleksimizdə mərkəzi istilik sistemi mövcuddur. Məktəb, bağça var. Sanitar qovşağı tam təchizatdır. Mənzilimizin giriş hol hissəsi olduğu qədər genişdir. Qapımız dəyişilib. Və bura giriş hol hissəsidir. Giriş hol hissəsi də normaldır. Mənzilimiz iki otaqlıdır. Əsası odur ki, ikinci mərtəbədə yerləşir. İlkin qiyməti 81 mindir. Real alıcılara inşallah endirim olacaq.